Şiələrin xatirəsini diri saxladığı Kərbəla hadisəsinin səbəbi nədir? Hər şey Muaviyanın ölümündən sonra başladı. Hicrətin 60-cı ilində Rəcəb ayının 15-ində Muaviya Dəməşiqdə öldü və öz yerinə oğlu Yezidə müsəlmanlara xəlifə təyin etdi. Bununla da İmam Həsənə (əleyhissalam) Bağlana sülh sazişində icrası qəti olan şərti, yəni xilafətin öz əhline, İmam Hüseynə (əleyhissalam) qaytarılması şərtini pozdu. Yazid həmin vaxt Mədinə valisi olan Vəlid bin Utbəyə tələsik qasid göndərdi və İmam Hüseynə (aleyhissalam) onun üçün bəyyət almasını, əgər bəyyət etməsə boynunu vurmasını əmr edir. İmam Hüseyn (aleyhissalam) Yazid müslümanlara xalifə təyin edilməsini, İslam əqidəsinin əsaslarını təhdid edən, İslamı aradan aparmağa məruz qoyan ən böyük məsələ hesab edir. Fəyənhər beləliklə Yazid bin Muaviyəyə ya qarşı çıxır, ona bəyət etməkdən qəti şəkildə boyun qaçırır. Və Yazidin Mədinədəki valisinə özünün məşhur sözlərini deyir. Biz peyğəmbərlik əhləbeyti, risalətin mədənidir. Yəni Allahın haq dinini yayan bizik. Mələklərin gedib gəlmə yeri bizim evimiz, yəni qəlbimizdir. Allahın rəhmətinin məhəllisi bizik. Allah varlıq alamını bizimlə başlayıb və bizimlə də qurtaracaq. Ancaq Yezid isə fasiq, yəni günahdan çəkinməyən birisidir. Şərab içir, günahsız insanları öldürür, açıq-açıq günah edir. Mənim kimisidir onun kimisinə bəyyət etməz. Mərvan bin Həkəm İmam Hüseynlə alayhissalam görüşür və ondan Yazidə bəyyət etməsini tələb edir. İmam Hüseyn alayhissalam onu radd edir və buyurur: "İnna lillahi və ilayhi ruc". Yazid kimi birisi İslam ümmətinin rəhbəri olarsa, gərək İslamla vidalaşaq. Əl-İmam Hüseyn (a.s.) Mədinədən xaric olmaqə hazırlaşır və çıxmamışdan bir qədər əvvəl qardaşı Məhəmməd bin Hənəfiyəyə məktub yazaraq vəsiyyət edir və məktubda qiyamının səbəblərini açıqlayır. Mən təkəbbürlük etmək, həddi aşmaq, fəsad törətmək və zülm etmək üçün yox. Yalnız babamın ümmətini islah etmək üçün qiyam edirəm. Slihdan çəkindirib yaxşılığa dəvət etmək, babamın və atam Əli ibn Əbu Talibin alayhissalam yoluna uyğun şəkildə hərəkət etmək istəyirəm. Hicrətin 60-cı ili, Rəcəb ayının 28-də İmam Hüseyn alayhissalam öz qadınları, övladları, Əhləbeytdən və əhsabından olan bir neçə nəfərlə Məddinədən xaric olur və Allahın əminamanlıq hərəmi olan Məkkəyə üz tutdur. Əs-səlis min Şəbəbə, Hicrətin 60-cı ili, Şəbən ayının 3-ü, İmam Hüseynin (əleyhissəlam) karvanı Məkkəyə çatır. İmam Hüseyn (əleyhissəlam) Məkkədən xalqı hərəkətə gətirir. Hazrat Əliyinin (aleyhissalam) Bəsrədə olan sevənlərinin öndərlərinə məktub yazıb onları Allahın dininə kömək etməyə səsləyir və onunla birgə Yezdin timsalında bən Ümməyyə sultanlığına qarşı qiyam etməyə çağırır. Muaviyanın ölüm xəbəri və İmam Hüseynin (aleyhissalam) Beytətəmməsə Kufə cəmaətinin qulağına çatır. Bundan sonra Kufənin öncülləri bir-birinin ardınca İmam Hüseynə (aleyhissalam) məktub göndərilirlər və o məktublarda ona kömək etmək üçün hazır olduqlarını bildirir, İmamdan tələb edirlər ki, onlara tərəf gəlsin. İmam Hüseyn (aleyhissalam) Kufəlilərin məktubuna cavab verir. Əmsəoğlu və etibar etdiyi Müslim bin Əqil öz tərəfindən təmsilçisi olaraq vəziyyəti araşdırıb haqqında xəbər verməsi üçün Kufəyə göndərir. İmam (aleyhissalam) özünün Kufəyə getməsini səfiri və Əmsəoğlu Müslim bin Əqildən ona yetişəcək xəbərlə şərtləndirir. Muslim bin Aqil İmam Hüseynə alayhissalam məktub göndərir və həmin məktubda tez Kufəyə gəlməsini, Kufəllərlə ona beyət etmək üçün cəm olmasının xəbərini verir. Usulü risaleti Muslimin İmam Hüseynə alayhissalam beyət almaq üçün Kufədə olması xəbəri Yezidə yetişir. و قيام يزيد Bunun ardından Yazid Ubeydullah bin Ziyadı Kufəyə vali təyin edir. Ubeydullah bin Ziyad Kufədə qorxu yayır və insanlara xutbə edir. Ona itaat edənlərə yaxşılıq edəcəyini, ona qarşı çıxanlara isə şiddətli əzab verəcəyini vəd verir. Bunlardanca Kufəllər müsəlmin ətrafından dağılırlar. O tək qalır və Kufə küçələrində tənha dolaşır. Übeydullah bin Ziyadın qoşunları müsəlmi ələ keçirir. Onun bədənini qəsrin ən hündür yerindən yerə atır və boynunu vururlar. Bu hadisə Zil Hicrayın 9-u baş verir. Yezid İmam Hüseyni (aleyhissalam) qətli yetirmək qərarına gəlir. Hətta İmam Hüseynin (aleyhissalam) Kəbənin pərdəsindən sarılsa belə öldürülməsini istəyir. Böyük bir qoşun hazırladır. Onlar həcc mövsümündə tanınmasınlar deyə ehram geyinirlər. Suiqəsdədərək İmam Hüseyni (aleyhissalam) öldürmək üçün fürsət gözləyirlər. İmam Hüseyn (aleyhissalam) öldürüləcəyini bilir. Ona görə də tələsik Məkkədən çıxmaq qərarına gəlir. Allah evinə yetişə biləcək hər cür hörmətsizlikdən çəkinmək məqsədi ilə və özünün də orada öldürülməməsi üçün oranı tərk edir. El-Hicranın 8-ci, Hicrətin 60-cı ili İmam Hüseyn (aleyhissalam) Həc ziyarətini fərdi Umra ziyarətinə çevirir və Məkkədən çıxaraq Kufəyə tərəf üz tutur. Və onunla birgə Əhləbeyti, Məkkədə qaldığı müddətdə Bəsrədən və Kufədən ona qoşulan sevenləri və Şiəllər olur. Məkkədən çıxdıqdan sonra İmam Hüseynin (aleyhissalam) karvanı bir neçə yerdə dayanır. İmam Hüseyn (aleyhissalam) həmin mənzillərdə xütbələr edir və qiyamının məqsəd və hədəflərini onlara açıqlayır. Bunularda həmin insanların bəziləri İmam Hüseynin (aleyhissalam) karvanına qoşulur. Dayandığı həmin mənzillərdən birində Müslim bin Əcil və Xani bin Urvənin şəhid olma xəbəri İmam Hüseynə (aleyhissalam) çatır. İmam Hüseyn (aleyhissalam) bu xəbəri insanlara çatdırır. Təfərruqü'n-nasiy 'an bir dəstə insan İmam Hüseyn'dən alayhissalam ayrılır. O, əhləbeyti, Mədinədən onunla birlikdə çıxan səhabələri və sonradan ona qoşulan az bir insanla qalır. الحرّيّة عبيد الله بن زيادن əmrinə əsasən min atlı ilə İmam Hüseynin alayhissalam çarvanın qarşısını kəsir ki onun Kufəyə daxil olmasına mane olsun. İmam Hüseyn alayhissalam hurrün əshabına nə üçün qiyam etməyinin səbəblərini açıqlayır. ey insanlar Allah rəsuluhu sallallahu alayhi və alihi və sallam buyurmuşdur sizlərdən hər kim zalım sultanın Allahın haramlarını halal etdiyini, Allahın əhdini pozduğunu, Allah Rəsulunun sallallahu alayhi və ali sünnəsi ilə mukhalifətçilik etdiyini və Allah bəndələrinə qarşı günah və düşmənçilik etdiyini görsə, ancaq onu nə əməli, nə də sözü ilə dəyişdirsə, Allahın haqqıdır ki, onu daxil olacağı yerə daxil etsin. Bilin ki, bunlar şeytanın itaatindən ayrılmırlar və Rəhmanəni taətini tərk ediblər, fəsadı aşkar etmiş, Allahın həddlərini tətil etmişlər. Qənimətləri özlərinə götürmüşlər. Allahın haramını halal, halalını isə haram etmişlər. Hürbün Yezid riahi İmam Hüseynə (aleyhissalam) meyl etməklə onu tərk etmək arasında tərəddüddə qaldığı bir halda İmamla birgə hərəkət edir. Ubeydullah bin Ziyaddan ona məktub yetişir. Məktubda İmam Hüseynin (aleyhissalam) hərəkət etməsinə imkan verməməsi və onu mühasirəyə alması əmrini verir. Hicrətin 61-ci ili, Məhərrəm ayının 2-si İmam Hüseynin (aleyhissalam) qervanı İraqda Kərbəla adlanan yerə çatır. Hicrətin 61-ci ili, Məhərrəm ayının 10-u İmam Hüseyn (aleyhissalam) Yezdin qoşununa mərhəmət etmək və hüccəti tamamlamaq üçün onlara xütbə edir. Ancaq onlar onunla döyüşməyə israr edirlər. Qəhrəmanca ona döyüşdikdən sonra İmam Hüseyn (aleyhissalam) şəhid olur. Onunla birgə yer üzündə bənzəri olmayan əhləbeytdən bir dəstə və əshabı şəhid olur. Qadınlar və uşaqları Kufəyə əsir aparılır.